Malaria'nın mualecesinde istifade edilen derman koronavirüsün mualecesinde uğurla sınavdan keçirilib. Big Az reporta istinaden haber verir ki, bu barədə məlumat International Journal of Agentis jurnalında yer alıb. Hazırda COVID-19'un müalicəsi üçün xüsusi dərman mövcud deyil. Bununla belə bütün dünyada yüzlərlə kliniki sınaqdan başqa göstərişlər üçün nəzərdə tutulmuş dərmanların SARS-CoV-2'yə təsiri araşdırılır. Tədqiqat əsasən iki qrup preparat ətrafında aparılır. 6 pasiyent üzərində aparılan sınaqlar 6 gün sonra bəhrələrini verib. Nəticədə koronavirusa yoluxmuş 6 pasiyentin analizləri negatif çıxıb. Alimlərin sözlərinə görə test qrupunun kiçik olmasının və nəticələrin təsdiqlənməsi üçün daha iri miqyaslı sınaqlara gərək olduğuna baxmayaraq, bu nəticələr çox ümidvericidir.